Axşamınız xeyir, dəyərli seyircilər. Əgər bugün xeyir demək olarsa, bugün Dağlıq Qarabağda, daha dəqiq desək Şuşada, Qondarma Dağlıq Qarabağ Respublikasının yeni seçilmiş prezidentinin and içmə mərasimidir. Özdə harada Şuşada, təsəvvür edirsiniz, Şuşa bizim ən kövrək, ən yanıqlı yerimizdir. Orada eləyirlər, məhz orada. Yəqin ki, bugün orada, bu saat, bugün, bu dəqiqə, həmən cıdır düzündə erməni qoşunlar adımlayır, Ermənistanın ordusunu nümayiş etdirilir, müzəffər ordusu dırnaq içində, bilmirəm dırnaq içində demək mümkünsə əgər, tankları, BTR-ləri, ordusu nümayiş etdirilir və Katolikos da gəlib ora. Və həmən Dağlıq Qarabağında yeni seçilmiş prezidenti müqəddəs kitablarına əl basaraq and içir ki, mən Dağlıq Qarabağı gözbəbəyim kimi qoruyasıyam. Azərbaycanlılar kimi yox, ermənilər kimi gözbəbəyim kimi qoruyasıyam. Mən bir qədər haşiyə çıxmaq istəyirəm. Yadıma gəlir 1966-cı il idi, o zaman mənim 9-10 yaşım olardı. O zamanki Respublikanın birinci katibi, yəni bu dilə tərcümə eləsək, prezidenti Vəli Axundov idi. Vəli Yusoviç Axundov. O ziyalıları toplayır, Ali Sovetə dəvət eləyir. O zaman yox idi Milli Məclis, Ali Sovet idi. Bütün ziyalıları, mən ziyalı deyəndə deputatları ziyalı saymıram, nazirləri ziyalı saymıram, Rakom katiblərin ziyalı saymıram. O zaman Rakom katibi deyirdilər. Hindi icra başçı deyirlər. Bunları mən demirəm. Çağırmışdı, dəvət eləmişdi elmlər namizədlərini, dosentləri, elmlər doktorlarını, professorları, akademikləri, ən çox da yazıçıları, şairləri. Bilirsiniz, mən başqa sahənin alimlərinin üzərinə kölgə salmaq fikrim yoxdur. Sadəcə olaraq mən demək istəyirəm ki, həmişə, hər yerdə, hər sahədə ədəbiyyat, şairlər, yazıçılar sinələrini qabağa veriblər, öz sözlərini deyiblər. Prezidentlərə deyiblər, birinci katibələ deyiblər, baş katibədə deyiblər, heç və bunlar heç indən qoxmayıblar. O dövrün ziyalıları hər halda. Və o zaman Vəli Axundov çıxışını eləyir və çıxışının sonunda deyir ki, qardaş Ermənistan ərazisi kiçik olduğuna görə, Ermənistan ərazisi kiçik olduğuna görə, amma əhalimiz eyni olduğuna görə təqribən biz öz torpağımızdan, Naxçıvan tərəfdən biraz ermənilərə pay verməliyik. Elə bu sözü demiş ki, sözün qutarar-qutarmaz bütün yerdə oturan ziyalılar tribunaya cümurlar. Mən bunu eşitmişim, orada olmamışam, mən 8-9 yaşım var idi. Az qala Vəli Axundovu didməyə hazırlaşırlar. Və o zaman gənc bir alim, Abbas Zamanov, o zaman yəqin elmlər namizədidir, mən dəqiq bilmirəm, dərhal mikrofonu dartıb alır, üzrün tutur Vəli Axundova, deyir, Vəli Yusufoviç, özü bir Oviçlə deyir, nə zamandan Ermənistan bizə qardaş olub və ey Ordubadi, ey Mirzə Cəlil, ey Hüseyin Cavid, qorunuz çatlasın, sizin üstünüzdə, sizin torpağınızda erməni dağalara gəzəsidir. Ondan sonra bütün ziyalılar həmən mikrofon üstün cümrələr hərə bir söz deyir, Axundov peşman olur dediyinə görə, sözlərinə görə peşman olur və geri çəkilir. O zamanki Azərbaycanda KGB-nin sədri, indi nə ad deyirsiniz, deyin, DTX deyin, MTN deyin, mən hamısına KGB deyirəm. KGB-nin sədri Rus idi, Svigun. Svigun o iclasda iştirak eləməmişdi. Dərhal Moskva məlumat verir ki, Azərbaycan ziyalılarına belə şey təklif eləmək olmaz. Adam öldürərlər. Təsəvvür edirsiniz və bununla məsələ qutarır. İndi bu günlərim Şuşada and içmə mərasimidir və torpağın üstündə erməni qoşunları addımlayırlar. İndi mən deyirəm, ey Nəcəf bəy Vəzirov, ey Əhməd bəy Ağoğlu, ey Firudun Köçərli, yorunuz çatlasın, sizin torpağın üzərində ermənilər addımlayırlar, erməni dağalar və bayraq orada dalğalanır. Erməni bayrağı yox, Dağlıq Qarabağın bayrağı. Biz isə deyirik ki, hər il olduğu kimi, gələn il bayrağımız Xankəndində, gələn bayrağımız Cıdır düzündə, gələn bayrağımız Şuşada dalğalanacaq. Heç Bakıda biz dalğalandıra bilmədik bayrağımızı.
bütün da dünya car çekmişdi ki, hündürlüğü ne kadar genişsin, kitab belə geldi, filan şey belə getirdi. Ne oldu bəs? Biraz dalgalandı, sonra kürək burada aşırdı. Bir nefə tapdıq, erməninin boynuna qoyduq ki, bəli, Rəşad deyilən adamdır. Bu adam erməni de sən demə. Bunu çıxardandan sonra bilmişsiniz bu ermənidir. Bəhanə birinin üstünə qoymaq lazımdır. Bəs nə oldu bayraq? Amma erməni deyir və sözün üstünə durur. Bugünlərim onun bayrağı Şuşa dalgalanır. Mən çıxışlarım birində bir dəfə izah eləmişdim. Bilirsiniz, üzr istəyirəm, bir qədər yenə xarici çıxmaq istəyirəm. Bunu kim deyib ki, diplomatın əsəbləri sakit olmalıdır? Bu harda yazılıb? Ümumiyyətlə, milli məsələdən danışanda heç bir diplomatın əsəbləri yerində olmalı deyil. Diplomat partlamalıdır milli məsələlərdən danışanda. O diplomatın əsəbləri möhkəm olmalıdır. Onun millətinin problemi yoxdur. Problem həll olunub. Qramıko idi ki, əsəbdən üzə əsirdi. Monqolçunda pişkiranın səsi Kubada eşidilirdi. Mən bir dəfə çıxışların birində, deyəsən bu kanalda, Ermənistanın bayrağının rəmzi mənasını açmışdım sizə. Çünki bildim ki, heç biriniz gedib maraqlanıb oxumayacaqsınız ki, bayrağın mənası nə deməkdir? Yəni, qırmızı rəng, göy rəng, narıncı rəng. Yəni, gün çıxanda qırmızı olur, batanda narıncı olur, orta dəniz, dənizdən dənizə doğru bizi birləşdirir. İndi mən sizə xahiş edirəm. Bir ziyalı kimi, bir alim kimi, bir səfir kimi xahiş edirəm. Gedin, tapın, oxuyun. Arsaxın bayrağı var bu saatda alınır. Onun bayrağın rəmzi mənası nədir? O bayrağın rəmzi mənası 32-ci ildə Malxasyan tərəfindən çəkilib. Sonra bunu gizlətmişdilər. Bayraq həmin bayraqdır. Yenə üç rənglidir. Ortada bir işarə var. O işarənin rəmzi mənasını öyrənin. Mən gələn dəfə çıxış eləyəndə daha doğrusu, şərhlərə baxanda biləsiyəm ki, oxumusuz yoxsa yox. Bilirsiniz, hər şey savaddan başlayır. Mən 100% bilirəm ki, prezident administrasiyasından tutmuş adi bir çəkə qədər. Heç kim bu bayrağın rəmzi mənalarından xəbəri yoxdur. Arsaxın bayrağını yenə üç rəngdir, ortada olan işarələrdən. Bunu heç kim bilmir. Çünki maraqlanmırsınız, savadsızlıq baş alıb gedir. Savadsız ölkəni idarə etmək çox asandır. Və həmin o iclasdan sonra, Axundovun dediyim iclasından sonra, Vəli Axundovun, təsəvvür eləyin, o zamanki KGB, baxmayaq ki, Rus idi, heç kimi nə əsir eləmədi, tutmadı, nə polis, heç kim, o zaman milis idi, milis heç kimi döymədi, heç kim başına dəyəni indirmədi. Atam da o vaxt bir şeir yazdı, torpaqdan pay olmaz. Bilirsiniz, torpaqdan pay olmaz, hər şeydən pay olar. Amma torpaqdan pay olmaz. Bunun üstündə bir qədər ötəndən sonra, təxminən bir ay qədər, Ermənistan bir şairi var. İndi Erməni onda nə olar? Pis şair deyil, Parur Sevak. O bütün Azərbaycan ziyalılarına konyak göndərmişdi və demişdi ki, sizin millətçiliyinizin qarşısında mən baş əyirəm. Analoji hadisə mən də başıma gəlmişdi. Ermənistan Xarici İşlər Naziri mənə konyak göndərmiş ki, sənin millətçi ürəyini qurban olum. Deməli, millətinə hörmət eləyənə düşmən tərəfdə hörmət eləyir. Biz amma özümüzə hörmət eləmirik. Bu sahə hal-hazırda hörmət eləmirik. Mən xaricdə işləyirdim, ermənilərdən dil-dil ötürdüm. Və Ermənistanın Xarici İşlər Naziri Səhvərəm Askanyan o zaman mənə konyak göndərmişdi. Mən içəndə öyləm, verdim bunu sürücümə nəyisə. Bilirsiniz, söhbət nədən gedir? Hörmət eləyə, özünə hörmət eləyənə hamı hörmət eləyər. İndi mən sual verirəm. Bizim o deputatlar var idi, bir çox deputatlarımız. Ağzı köpülənə-köpülənə danışırdılar. Biri deyirdi ki, Paşinyan kişidirsə sözün dalında dursun. İndi mən ona sual verirəm. Sözün dalında durmaq nətər olur? Paşinyan sözün dalında durdu. Sən bunun cavabını ver də. Paşinyan sözün dalında durdu. Sözün dalında durmaq nətər olar? Bir deputatımız deyirdi ki, Dağlıq Qarabağdan deputatlar seçiləndə gəlib hansı dildə danışasıdırlar? Mən deyirəm, bu yer işlə ki, biz gedirik erməni dilində danışasınız siz hamınız parlamentdə. Hamınız erməni dilində. Çünki ətrafınız doludur ermənilərlə. Bilirsiniz, biz ermənilərlə müharibə eləməyə başlamalıyıq. Amma bir dəfə mən Qənimət Zahidə müsahibə verəndə mən demişdim ki, hələ yox. Ətrafımızdakı olan bütün ermənilər rədd eləməliyik. Deputatlar da var bunların içində. Bunların içində vəzifə sahibləri də var. Əksəriyyəti paqon daşıyır, əksəriyyəti. Hal-hazırda paqon daşıyır. Anaları erməni olanlar. Bax, faciə bundadır. Bilirsiniz, paqon daşıyırlar ona görə ki, əgər millət bir qədər etirazını bildirsə, onların başını dəyənək vursunlar. Paqon daşıyır əksəriyyəti. Mən danışa bilmərəm emosiyasız.
Biz hər şeyi gördük. Hadi demişkən, dərd bizdə, əzab bizdə, zülüm bizdə, hər türlü bəla bizdə. Çünki sabir demişkən, zülmət sevər insanlar 3-5 yaşımızdan. Bu biyabırçılıqdır. Biz bu biyabırçılıqla hara gedirik və nə demək istəyirik? Yenə deyək ki, gələnli bizim bayrağımız Xankəndə dalğalanacaq. Bilirsiniz, həmişə deyirik ki, bizim ordumuz belə gəldi, belə qüvvətimiz var, belə gücümüz var, nəyimiz var, belə başımızdan aşıb daşır. Balam, 27 illi bir silah alırıq. Bu silahlar nə oldu bəs? 27 illi silah alırıq da. Bilirsiniz, yenə deyərsiniz ki, mən atamdan danışıram. Alma öz kökündən uzağa düşmür. Mən atamın oğluyam. Atam generalın üzrə sifətinə tüpürəndə elə mənim yaşımda idi. Tüpürmüşdü generalın sifətinə. Mən amma öz generalımıza bunu deyə bilmirəm. Ona görə ki, nə qədər olsa mənləndilər, azərbaycanlıdırlar. Amma bu qədər general olmaz. Mən bu qədər generalların sayını görəndə yadıma düşür. 1898-ci ildə İspaniya ilə Amerikanın müharibəsi. İspaniya hər dəfə müharibədən dövülüb geri qayıdanda hücumlar eləyirdi. İspaniyanın rəhbərliyi, yəni ölkə başçısı bunlara təltifləyirdi bunları, təltif verirdi. Şöhrət ordeni, o dev özlərininki də şərəf ordeni, tərəqqi ordeni, nə ordeni və generalların sayını artırırdı. Bir də baxıb gördülər ki, generalların sayı əskərlərin sayından çoxdur. Eynən bizimki kimi. Bu generallar nə işlə məşğuldur? Və bir sual vermək istəyirəm. Bu general general rütbəsinin pulunu alanda, maaşını alanda utanmırmı? Mən bunu xərcləyirəm, nə iş görmüşəm mən? Mənim torpaqlarımın xeyli hissəsi düşmən tapdağındadır. O nə fikirləşir görəsən? Şəxsən mən xəcalət çəkərdim. Mən baxa bilmirəm televizora. Hər kənə baxan deyiləm televizora, öz kanallarımıza. Amma bu da biyabırçılıq olmaz. Bu gedən prosesləri mən izlədikcə bir şeyə fikir verirəm, müşahidə edirəm ki, bizim Xarici İşlər Nazirimiz Kalantarovdur da, Azərbaycan Xarici İşlər Naziri. Və Müdafiə Nazirimiz də bizim Şoyqudur. Çünki bizim Xarici İşlər Nazirin gözü ilə Kalantarovun ağzındadır, Mamidiyarovun. O güləndə bu da gülür, o kədərləndə bu da kədərlənir. Şoyqu da biraz hücum eləyən kimi, Şoyqu deyir, geri qayıdın, biz geri qayıdırıq. Mən bir sual yaranır özümdə istər-istəməz. Bir qədər yenə haşiyə çıxmaq istəyirəm. 92-ci ildə Xalq Cəbhəsi gəlmişdi hakimiyyətə. Mən Xalq Cəbhəsinin üzvü olmamışam, heç zaman. Amma bir məsələni demək istəyirəm, haqqında haqqa vermək olmaz, hər şey düzün danışmaq lazımdır. Bunlar hakimiyyətə gələndə, indi deyirik ki, 27 ili deyirik ki, onların səhvini düzəldirik biz, onların səhvini düzəldirik. Onlar harada səhv eləmişdilər görəcək. Bir nəfər durub demir ki, bunların səhvi harada olmuşdu. Bunların Çexiyədə mülkləri var idi, Dubayda mülkləri var idi, yoxsa nə bilim, London mülkləri var idi bunların, maşın parkları var idi bunların. Bunlar hakimiyyətə avtobusla gəldilər, avtobusla da getdilər. Çünki bunların başı nəyə qarışmışdı? Bunların başı qarışmışdı torpağı ermənilərdən azad eləməyə. Və torpağın 54-55%-ni azad eləmişdilər bunlar. Bunların başı buna qarışmışdı. Bunları pul düşündürmürdü. Bunlar irəliyirdilər. İndi mən sual vermək istəyirəm. Görəsən, nəyə görə o dövrün Rusiyanın şoyqusu var idi? Yəqin İvanov idi, Qraçov idi, kim idi? O nəyə görə göstəriş vermirdi, geri qayıdın? Çox təəccüblüdür. Və o zaman biz dik-dik əlləşirdik Moskvanın Xarici İşlər Naziri ilə. Səhv eləmirəmsə, İvanov idi o zaman, Rusiyanın Xarici İşlər Naziri. O niyə işə qarışmırdı, bir söz demirdi, biz də sözümüzü yeridirdik. Çünki bilirsiniz, dünya onda bizi hörmət edirdi, çünki özümüzü özümüzə tanıtdırmışdıq. İndi ola bilsin ki, bilirsiniz, müharibənin də öz şərtləri var, bunu yaddan qaçırmayın. Tatalli müharibə var, tatal müharibə. Bir də var... Qısa müddətli müharibə, partizan müharibəsi, diversiyon müharibə, bu müharibənin şərtləri var. Ola bilsin ki, qısa müddətli, teatral bir müharibə olsun. Ola bilər, bu qaçılmazdır. Dekorativ müharibə. Və göstərək gördünüz, müharibələrik biz. Və yenə heç kim dəyişməyəsidir. Biz deyəsik, biz qələbə çaldıq, erməni deyəsik, biz qələbə çaldıq. Nəticədə bu sorusu gəlb oturasıdır bufer zonasında. Həmən Aran Qarabağda. Bunun məsələ həll oldu. Biz deyəsik, gördünüz, biz Aran Qarabağ aldıq. İndi də gələn bir 27 ildən sonra da Dağlıq Qarabağ alırıq. Bu qaçılmazdır. Bu ola bilər. Teatral xarakterli müharibə. Amma bunu müharibə demirəm. Müharibə olmalıdır bir şərtlə. Bir dəfə mən yenə deyirəm, intervyu verəndə Qənimə Zahidə belə bir söz demişdi. Müharibəni indi yox. 2-3 ay vaxt lazımdır eləməyə. Bilirsiniz nəyə görə? Ona görə ki, o harınlar ki var,
atlarını doldurublar. Deputatlardı, icra başçılarıdır, nazirlərdir, kimlərdir, övladları hamısı əvvəldən yerləşdiriblər. İngiltəriyə, Amerikaya, Fransiyaya. Onlar hamısı qayıdıb gəlməlidir. Və bunların valideynləri burada gələnə qədər qürov olmalıdırlar. Onlar gəlmədi, hamısı müharibə eləmədi, getmədi müharibəyə. Mənə yerli yersiz, tez-tez bir söz deyirsiniz ki, sizin oğlunuz müharibəyə gedər yoxsa yox? Mən yoruldum isə başı salmaqdan, amma siz yorulmadınız mənasız sualı mənə verməkdən. Mənim bir oğlum var. Qızım xaricdə bir oğlum var. Oğlum hərbiçidir. Atəşkəs olanda onun 11 yaşı var idi, o müharibəyə gedə bilməzdi. 20 ildən sonra 10 yaşı olacaq 57, 58, yenə müharibəyə gedə bilməyəsidir. Bunu bilin. Amma bugün olsa mənim oğlum ön sırada olasıdır. Amma ki, bir söz var bizdə işlənirdi, hazirə nazir. Mən razı ola bilmərəm ki, o harınların övladları otursun, gözləsinlər, bizimkilər döyüşsünlər, qan töksünlər, sonra hər şey qutarılmasa hazirə nazir gəlsinlər. Necə ki, bizim bugünkü nazirlərimiz, meydanlardan biri yox idi meydanda. Xalq cəbhəsi meydanda döyüşdü, başı gözü partladı, indi gələnlərə yol açdı, onlar hazirə nazir gəldilər, gəlib oturdular. Hətta bir nazir var, indi çıxı bir nazir işləmir, adını çəkmək istəmirəm, bizim nəsildə yoxdur vəzifədən gedən dalıcan danışmaq. O demişdi ki, bir dəfə meydanda görmüşdüm mən onu, polislə, milislə əlbəyəxə olmuşdum, rus əskəriyindən, o mənə dedi ki, neyvə lazım sən, komuniliyen prixodit suda, o söz ağzından çıxmışdı, həm onu komuniliyen deyən sonra oldu nazir. Başa düşürsünüz, burun da qanamadan meydandan gedirdi, gəlib baxıb gülüb gedirdi. İndi nəyə görə bu kasıbın balası, səlahiyyəsizin balası geçsin, döyüşsün, şikəst olsun? Necə ki, döyüşmüşdülər vaxtı ilə. Qaydandan sonra erməniyə güllə atdığına görə həbsxana küncündə çürüdü, öldü, vətən xain oldu, amma yerdə qalanı gəldi, oldu vəzifə sahibi, kürsü sahibi. Hamı döyüşmədi, vətən hamınınkidir. Biz vuruşmalıyıq axıra qədər. Axırıncı adamımız qalana qədər vuruşmalıyıq, böyüklü, kiçikli, qızlı, qadınlı hamımız vuruşmalıyıq. Döyüşməliyik, bu biyabırçılığı üstümüzdən atmalıyıq. Şuşanı aldılar bizdən, təsəvvür edirsiniz, özə yanğı olsun deyə bizə. Şuşada elirlər bu inaqurasiya. Biz ki, buna dözürük, inandırıram sizi, bu, bilmirəm, bizə nə adı vermək olar? Bizə nə adı vermək olar? Mən başqa sözüm yoxdur. Bilirsiniz, müharibə başlamışlarında əvvəl bir vacib məsələ var, onu qeyd eləməliyəm mən sizə. Burada olan ermənilər ki var, mən bir dəfə demişdim bir söz ki, erməni ilə qan qohumluğu olan güc nazirliyində, güc strukturunda işləyə bilməz. Və o zaman bir nəfər müxalifətçi var idi. Əgər bir də mənə desə bunu, mən adını çəkməli olacağım. O mənə dəstəklədi və dedi ki, İsfəndiyar Vahabıca da düz deyir. Nəinki güc strukturlarına kəşfiyyatda, ümumiyyətlə, heç bir nazirlikdə erməni ilə qan qohumluğu işləyə bilməz. Qan qohumları işləyə bilməz. Həmin adam gəldi, indi bu saat deputatdır. Təyin olmuş deputatdır. Mənə deyir ki, İsfəndiyar Vahabıca da ad versin də, görə kimdə erməni. Mən də buna deyirəm, bax böyür başına, onu da görərsən. Parlamentdə kifayət qədərdir. Bilirsiniz, bir ermənin həyat yoldaşı erməni olan vəzifədir. O vəzifədən getdi. Onun da oğlu bugün paqon daşıyır. Polkovnikdir, məmnədir. Təsəvvür eləyin. O getdi vəzifədən deyə, həmən vəzifəli adam. Dərhal bir nəfər, nənəsi erməni olanı gətirib qoydular deputat. Balans pozulmasın. Bu balansı çox gözəl rəyat eləyirlər. Bu pozula bilməz. Balans gənə eyni getməlidir. Ermənilər və erməni ilə qarışıq olanlar və azərbaycanlılar. Bunlar eyni gedirlər. Bu balansı pozmaq olmaz. Təsəvvür eləyin ki, mən nəyə görə həmişə deyirəm ki, erməni ilə qan qohumluğu olanlar işləyə bilməzlər. Əvvəl deyirdim kəşfiyyat sahəsində, güc strukturlarında. Amma bugün mən deyirəm ki, heç bir yerdə işləyə bilməzlər. Çünki bir dünyanın düzgün vaxtı, Sovetin Sovet vaxtında bir Yerevanda çörək məmulatı zavodunda, bulka çörək məmulatı zavodunda bir Papazyan adlı bir nəfər işləyirdi, mühəndis idi deyəsən, səhv eləmirəmsə. Mən Moskvada haqqında bunun haqqında eşitdim. Deməli, bunu işləyən çıxartdılar ki, sən işləyə bilməzsən. Ona görə ki, bunun həyat yoldaşı, o da erməni idi. Həmə həyat yoldaşı nənəsi, bilmirəm, tatar idi, yoxsa özbək idi, türkmən idi, bilmirəm kimi, türk kökənli idi var idi. Ona görə bunu işləyən çıxartdılar, sən zəhərləyə bilərsən. Təsəvvür eləyirsiniz. Ona qədər bunlar fikir verirlər. Olmaz. Amma bizdə ermənilər basıb hər yeri, elə bir saha yoxdur ki, orada erməni olmasın.
Hər bir sahada işləyirlər. Və biz də deyirik ki, biz müharibə eləməliyik. Hansı ağızla müharibə elə bilərik biz? Bizim hansı sahəmiz inkişaf edir? İndi mən deyirəm, bir nəfər deputat var idi, həmişə deyirdi ki, kör olmaq lazımdır ki, bizim uğurlarımızı görməyəsən. İndi mən deyirəm, kör olmaq lazımdır ki, bizim bugünkü rəzil günümüzü görməyəsən. Harada bizim uğurumuz var? Səhiyyədə uğurumuz var, diplomatiyədə uğurumuz var, orduda uğurumuz var. Səhiyyədə iki nəfər asqıran ki, bir nəfər öskürən kim dərhal gedir Almaniyaya. İndi o gün çıxış edib deyirlər ki, Almaniyada pandemiyadan öləndən sonra artıb. Mən sübut eləmək istəyir ki, Almaniyanın səhiyyəsi bizdən aşağıdır. Mən baxıram, məhdəl qalıram. Gülmək dur məni. Belə çıxır ki, Fransanın səhiyyəsi bizdən aşağıdır. Özü güldürməyin cəmada. Bizim harda uğurumuz olub? Bir nəfər bunu deyə bilməz. Ha. Azərbaycanı tanıyırlar idman ölkəsi kimi. Azərbaycanı heç tanımırlar. Tanıyırlar məğlub ölkə kimi. Bəli. Bilirsiniz, bu saat bizim vəziyyətimiz o qədər gərgindir ki, heç kim bilmir nə işlə məşğul olur. Nazirlərimizin heç bir yerində deyil. Və başdan deyirəm. Heç bir yerində deyil. Dərhal gedirik, biz gedirsiniz, icra başçılarını həbs eləyirsiniz, neyin yerisi tutursunuz, nə bilim, nə qarısı, icra başçısı yaranandan, təyin olunan gündən rüşvət alır. Bunu bilin. Ancaq sizi maliyyə maraqlandırır. Amma mən deyərdim ki, bir komissiya təşkil olunsun, bütün nazirliklərə, bütün icra aparatlarına, bütün hər yerə getsinlər, yoxlasınlar ki, görək bu adam Azərbaycanı tanıyır, yoxsa yox. Azərbaycan dilini bilir, yoxsa yox. Azərbaycan nə deməkdir? Azərbaycan nə hadisə baş verir? Nə zaman Dərbənd getdi əldən? Nə zaman, nə bilim, digər yerlər əlimizdən getdi? Bunu bilən yoxdur. Azərbaycan tarixini bilməlidirlər. Azərbaycan mədəniyyətini bilməlidirlər. Necə ki, Ermənistanda yoxlayırlar. Bir-bir yoxlayırlar. Ermənistanda. Biz amma ancaq maliyyə maraqlandırır bizi. Biz ilk növbədə müharibə başlamışdan qabaq, ermənilərlə qan qohumluğu olanları rədd eləməliyik. Əks təqdirdə biz basılasıyıq yenə. Yenə deyirəm, biz basılasıyıq. Çünki bu günlərin səlahiyyəti ermənilərin əksəriyyəti paqon daşıyır. Bunu biləsiniz siz. Bir də mən sizə deyirəm, bir də sizin bir həftədən sonra görüşənə qədər Artsaxın rəmzi mənasını öyrənin. Eləməyin ki, mən sizə açım izah eləyim. İstəyəm, özünüz öyrənəsiniz. Mən sizə əsasıyam onunla bunu. Tapın Qriqoryanska Enksiklopediya kitabını. Axtarın. Neyin istəyirin öyrənin amma. Düşmənin tarixini öyrənin. Deyəcəklərim bu qədər.